İsti bizim kənddə birinci dəfədir qurulur. Mən özüm Bakıda yaşayıram. Bu isti ağlaydan Bakıda Azərbaycan Respublikasının son istifadə olunan bir materialdır, bir gözəl evlər üçün, yaxşı görünməsi üçün, yaxşı gözəllik üçün orada çox istifadə olunur. Ancaq bizim buralarda Gürcüstan əhlində hələ təzə peyda olur. Maşallah. Mən də Bakıdan gəlmişəm də, mən də deyəmi? Mən də Bakıdan gəlmişəm. İkimiz Bakılıyıq. Mənim hörmətli qardaşım da bu işin rəhbəridir. Bakıdan gəlibdi. Yəni bu işin sənətkarı deyim, nədən deyim, bilənimdir deyim, baş bilənim deyim. Bir gözəl insandır, mənim qardaşımdır. Allah canına can sağlığı versin. Yəni gəlib bizim burada Azər xalqına da belə bir gözəl şərait yaratmaq. Allah xeyirinizi versin. Allah hamıya xeyir versin, Allah hamının canına can sağlığı versin. Qəşəng-qəşəng Kim çəkilən istəsə, yəni bu reklamla müraciət edə bilər. Gəlib burada baxa bilərsiniz. Gəlib burada da baxa bilər. Böyük Ustaların əl işlərinə. Maşallah ustalar var, yaxşı qəşəng ustalar. Bir canavar, bir canavar. Gəl bəri gəl. Yəni Geç. gəlib əl işlərinə də baxa bilərsiniz. Ondan sonra materialın bir fasonuna, dəyərinə, keyfiyyətinə də baxa bilərsiniz. Allah sənə razı olsun. Şey lazım, ona görə.